tamaşaçılar. Qeyd etmək istəyirəm ki, Azərbaycanda Real Aikido, ümumiyyətlə Real Aikido'nun yarışı yoxdur. Yəni iki idmançı çıxsın, döyüşsün və qalib gəlsin. Bu mümkün deyil, çünki idman növü olaraq Real Aikido müdafiə xarakterli bir döyüş növüdür. Yalnız müdafiə edilir. Amma bu idman növünün masteri səviyyəsini bilmək üçün beynəlxalq yarışlar yox, beynəlxalq göstərişlər olur. Seminarlar, festivallar keçirilir ki, məhz o festivallar vasitəsilə həmin idmançının masteri səviyyəsi bilinir. Məhz Fariz bəy də artıq neçə ildir ki tanıyıram və neçə ildir ki maşallah Azərbaycanda beynəlxalq festivallarda və seminarlarda layiqincə həm Rafaillə, həm Azərlə mən bildiyimə görə yəni çıxışlar edirsiniz və uğur qazanırsınız. Düzdür, indi bir neçə dəqiqədən sonra sizdən bu haqda məlumat alandan sonra tamaşaçılara da göstərəcək beynəlxalq seminarlardan sizin çıxışlarınızı. Məsələn, orada yəni necə çıxışlar etmisiniz? Sual belə yaranır. Ora necə hazırlaşırsınız və hazırlaşan zaman bilirəm çətin bir prosesdir, çox böyük, həm təcrübə tələb edir, həm böyük məsuliyyətdir. Bax, o zaman nə hisslər keçirirsiniz? Ümumiyyətlə, birinci onu demək istəyirəm ki, mən artıq 16 illik bu idmandayam, yəni 16 illik stajım var, ancaq hər çıxışımda yenə də həyəcanlanıram, çox həyəcanlanıram. Yəni, bəlkə bəlli olmur yan yerdən baxanlara, ancaq ki, çox həyəcanlı oluram. Sonuncu böyük nailiyyətlərimizi Rafail İbrahimovla bir yerdə eləmişik və demək olar ki, hər bir çıxışımıza bir ay, iki ay biz hazırlaşmışıq. Yəni, hər birində də özümüzdən heç vaxt razı qalmamışıq. Ancaq yalnız video görüntülər görəndən sonra biz başa düşmüşük ki, biz hansı səviyyədə təmsil edə bilmişik Azərbaycanı. Ümumiyyətlə, Azərbaycanın ilk dəfə beynəlxalq arenada, yəni Real Aikido sferasında 2013-cü ildə mart ayında Serbiyanın paytaxtı Belqraddə biz təmsil edilmişik Azərbaycanı və oradan təşəkkürnamı almışıq həm federasiya üçün, həm öz adımıza. Ondan sonra ikinci səfərdə 2014-cü ildə, sonra 2015-ci ildə də təmsil edilmişik. Yəni, üç dəfə beynəlxalq seminarda Azərbaycanı biz təmsil edilmişik. Ondan sonra isə dünyanın bir növləri, döyüş növləri festivalı olan deməli, bir tədbirdə deməli, döyüş növləri festivalının 30 illiyində, yəni Parijdə keçirilən tədbirdə 18 min nəfərin qarşısında biz Rafaillə bir yerdə çıxış eləmişik ki, bu da orada da yəni 40-dan çox döyüş növü iştirak edirdi. Ən praktiki Real Aikido seçildi. Yəni bizi də Dünya Federasiyasının birinci yığılmasının üzvü kimi dəvət eləmişlər. Yalnız Azərbaycandan yox. Yəni biz Dünya Real Aikido olsun bir yerdə təmsil edirdik. Bu da bizim üçün böyük bir fəxr idi. Ondan başqa böyük nailiyyətlərimizdən biri də dünyada yenə heç kimin eləmədiyi bir şey eləmişik. Yəni Dünya Federasiyasının dediyinə görə heç kim xaricdən onların yanına gəlib mərkəzə bir həftədən çox məşq eləyə bilmirdilər orada. Yəni ağır olduğuna görə məşqlər. Rafaillə mən 33 günlük getdik. Vətən 33 günlük tərk elədi. 33 günə 58 professional məşq elədik və nəticədə həm Azərbaycanı təmsil elədik, Dünya Federasiyasının birinci yığılmasının üzvü olduq. Eyni zamanda da Vrakarevic Training, Bodyguard Training Centerində sertifikasını aldıq və Profesional Bodyguard mühafizəsində yetişdirmək hüququna da malik yaradıq. Hələ ki, bunlar yadına düşdü, bunlar. Əla.